Salam, Muammə Xəbərlər verilişinin saat 15.00 üçün olan Azərbaycan dili buraxılışı efirdədir. Stüdyada sizin üçün İnna Paşayeva işləyir. Çin Gürcüstan vətəndaşları üçün vizasız gediş-gəliş rejimi tətbiq edib. Başnazir qərarı hökumətin bugünkü iclasında elan edib. İraqli Qobaxidze digər mövzularla yanaşı işğaldan da danışıb və Ukrayna xalqına bir daha dəstəyini təsdiqləyib. Respublika xəstəxanasının əməkdaşlarının təşəkkür aksiyası, tibb işçiləri başnazirin binanın sökülməsinin dayandırılması ilə bağlı verdiyi qərara münasibət bildiriblər. Həkimlər prosesdə iştirak edən bütün insanlara təşəkkürlərini bildiriblər. İki gün əvvəl hökumət administrasiyasında həkimlər başnazir və səhiyyə naziri arasında görüş keçirilib və görüşdə Respublika xəstəxanasının binasının yenisi tikilənə qədər sökülməyəcəyi və yenidən təşkili prosesinin dayandırılacağı qərarı qəbul edilib. Müxalifət və iqtidar komandası Avropa tövsiyələrinin 9 şərtini yerinə yetirmək üçün yaradılmış işçi qruplarında əməkdaşlıq edə biləcəkmi? Bu sual hələ də aktualdır. Siyasi opponentlərin bu dəfəki çəkişmə nöqtəsi ədliyyə sisteminin islahatıdır. Məhkəməyə yersiz təsirlər və sistemə inamsızlıq. Siyasi partiyaların bu problemi həll etmək üçün müxtəlif mövqeyləri var. Keçmiş hakim partiya vetting sisteminin tətbiqini tələb edir. Milli Hərəkat Beynəlxalq ekspertlər qrupunun hakimlərin işini qiymətləndirməsini hesab edir. Müxalifətin böyük bir hissəsi dəyişikliklərin zəruriliyi ilə razılaşsa da, Milli Hərəkatın təşəbbüsü ilə razılaşmır. NDI oktyabrın 26-sında keçiriləcək parlament seçkiləri üçün hazırlanmış tövsiyələri dərc edib. Hesabatda bir sıra müsbət tendensiyalar o cümlədən, əhalinin demokratiyaya, insan haqlarına və qanunun aliliyinə qəti dəstəyi, polisə ictimai münasibətin müsbət olması, əhali tərəfindən qəbul edilən xırda korrupsiyanın səviyyəsindən aşağı salınması, şəffaflığın artırılması üçün dövlət qətnamələrinin ictimailəşdirilməsi, təcrübəsinin yenilənməsi və seçki günü prosesləri təkmilləşdirmək üçün yeniliklər qeyd olunur. Hesabatda həmçinin çağırışlardan qütbləşmə, vətəndaş cəmiyyətinə qarşı sözlü hücumlar, siyasi maraqlar üçün inzibati resurslardan qeyri-dürüst istifadəyə dair şübhələr və yeni seçki texnologiyalarının tətbiqi ilə bağlı suallardan bəhs edilib. Yeni yetmələr və gənclər arasında azartlı oyunlara olan asılılığın qarşısının alınması və sağaltma siyasəti, çağırışlar və yaxşılaşdırma imkanları bu mövzularda təhsil, elm və gənclərlə iş üzrə komitənin sədri məruzə təqdim edib. Givi Mikanadze sənədin 6 ay ərzində yaradıldığını və prosesə UNICEF-in ekspertinin cəlb edildiyini bildirib. O qeyd edib ki, problemin qarşısının alınmasında bütün nazirlik və qurumların üzərinə mühüm vəzifə düşür. Hesabata əsasən daha çox koordinasiyaya ehtiyac var və təhsil istiqamətində addımlar atılmalıdır. Reabilitasiya tədbirlərinin həyata keçirilməsinə də diqqət yetirilir. Dövlət Təhlükəsizliyi Xidmətinin Təlim Tədris Mərkəzinin təşkilatçılığı ilə keçirilən Təhlükəsizlik Məktəbi layihəsinin 5-ci sezonuna start verilib. Tbilisinin və Gürcüstanın müxtəlif regionlarının dövlət və özəl ali təhsil müəssisələrindən 29 tələbə iştirak edəcək. Bu iştirakçılara 2 həftə ərzində təhlükəsizlik sahəsinin birinci şəxsləri və bu sahənin aparıcı ekspertlərindən birbaşa olaraq milli və ya beynəlxalq təhdidlər və müxtəlif çağırışlar haqqında məlumat almaq imkanı verir. Tələbələr təhlükəli vəziyyətlərdə cəld orientasiya və özünün müdafiə yollarını öyrənəcəklər. Fiziki hazırlıq kursu keçəcəklər. İsrail Müdafiə Naziri Qəzza sektorunda müvəqqəti atəşkəs razılaşması əldə olunsa belə İsrailin Hizbullaha qarşı hücumlarını davam etdirəcəyini bəyan edir. Məlumatı İsrail mediası yayır. Qəzzada müvəqqəti atəşkəs olacağı təqdirdə biz şimalda atəşi gücləndirəcəyik. Hizbullahı sərhəddən qovmağa və sakinləri öz evlərinə qaytarmağa davam edəcəyik, deyə Qalant açıqlayıb. Benjamin Netanyahu İsrailə qarşı son zamanlardakı tənqidlərə münasibət bildirir. CBS telekanalının efirində jurnalistin Amerikalı tərəfdaşların hərbi strategiyaya yenidən baxmalı olduğu barədə sözlərini nəzərə alıb almamağı barədə ünvanladığı suala başnazir ABŞ Kongresinin İsrailin Həması məhv etmək və girovları azad etmək məqsədi ilə razılaşdığını düşündüyünü cavab verib. Netanyahunun sözlərinə görə İsrail hərbçiləri
tünellerdədirlər ve tünellerde olan pulu, silahı, döyüş sursatlarını ve komanda məntəqələrini məhv edirlər. Biz bunu ardıcıl şəkildə edirik. İsrailin hərbi komandanlığı dəyişdirilə bilməz ve biz buna çok ciddi yanaşırıq, Netanyahu bildirib. İsrailin Vaşinqtondakı səfirliyi qarşısında bir kişi özünü yandırmağa cəhd edib. Məlumatı BBC yayır. Həmin şəxsin hərbi pilot olduğu məlum olub. Media onun xəstəxanaya yerləşdirildiyini yazır. Sosial şəbəkədə yayılan videoda kişi Fələstinə azadlıq şüarını səsləndirir. İsrail mediası yazır ki, həmin şəxs Qəzza sektorunda davam edən müharibəyə etiraz edirmiş və bu səbəbdən özünü yandırmağa cəhd edib. Avropanın 27 ölkəsinin lideri bugün Paris'te Ukrayna məsələsini müzakirə edəcək. Bu barədə Yelisey Sarayı məlumat yayır. Fransa'da açıqlandığı üzrə Avropanın Ukrayna məsələlərində qətiyyətli olduğu və Rusiyanın müharibədə mütləq qalib gələcəyinə dair nağıllarına qarşı çıxacaqları Avropalı liderlərin Rusiya Prezidenti Vladimir Putin'e mesajı olacaq. Biz Putin'e Ukraynada qalib gələ bilməyəcəyi ilə bağlı olduqca açıq mesaj vermək istəyirik. Məqsədimiz bu ideyanı məhv etməkdir. O istəyir ki, bir təhər qalib gələcəyinə inanaq, Yelisey Sarayının nümayəndəsi mediaya açıqlayıb. Reuters yazır ki, Paris'te keçiriləcək görüşdə Almanya kansleri Olaf Scholz, Böyük Britaniyanın Xarici İşlər Naziri David Cameron, İspanyanın Başnaziri Pedro Sanchez və digər ölkələrin liderləri də iştirak edəcək. ABŞ-dan isə konferansda dövlət katibinin köməkçisi Jim O'Brien iştirak edəcək. Ukrayna Prezidenti Vladimir Zelenskinin sözlərinə görə Rusiyanın Ukraynaya geniş miqyaslı müdaxiləsindən sonra 2 il ərzində müharibədə 31 min Ukraynalı hərbçi həlak olub. Yaralılara gəlincə Zelenski bildirir ki, o yaralıların dəqiq sayını deyə bilməz, çünki bu Rus hərbçilərin planlarına kömək edəcək. O, Rusiya Prezidenti Vladimir Putin'in zənginə cavab verib-verməyəcəyi barədə də danışıb. O, mənə zəng etməyəcək. O, müharibənin bitməsini istəmir. Bugünkü vəziyyətə görə belədir, deyə Zelenski bildirir. Ukrayna, Rusiya Prezidenti Vladimir Putin'in ölkəni özünə tabi etmək kimi əsas məqsədinin qarşısını ala bilib. Lakin ABŞ Ukraynaya daha çox kömək etməlidir. Bu haqda ABŞ Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri Jake Sullivan NBC telekanalının efirində açıqlayıb. Gərəkli resursları təmin etsək, Ukraynanın müharibədə qalib gəlmək şansı var. Və öhdəliklərimizi yerinə yetirmək bizdən, ABŞ-dan, müttəfiqlərimizdən və tərəfdaşlarımızdan asılıdır. Məhz bu səbəbdən Konqresin fəaliyyəti vacibdir, Sullivan açıqlayıb. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəhbəri Kiril Budanov, Rus müxalifətçi Aleksey Navalny'nin təbii səbəblərdən öldüyünü bildirir. Məlumatı Ukrayinskaya Pravda yayır. Budanov, Navalny'nin ölüm səbəbinin qan laxtalanması olduğunu deyir. Bu sizi məyus edə bilər, amma onun qan laxtasından öldüyünü bilirik. Bu az çox təsdiqlənib. Bu internetdən götürülmüş hekayə deyil. Amma təəssüf ki, o təbii səbəblərdən dünyasını dəyişib. Budanov bildirir. Xatırladıram ki, Gürcüstanda eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində birtv.cz saytında tanış ola bilərsiniz. Mən sizinlə sağolaşıram. Sağ olun, salamat qalın.